Salam, hörmətli oxuyucum. İnşallah ki, sənin əlində tutduğun bu kitab sənin bəzi motivasiya olaraq, bəzi karyeran olaraq iş həyatının, şəxsiyyatın olaraq bir toxunuş etməyə bacarar, müsbət toxunuş etməyə bacarar. Kitabın da məhz mövzusu da budur, poetik motivasiyadır. Bu kitabı götürdüyən etibarən artıq bunu bir dəfə ilə oxuma. Məsləhətim budur ki, bunu təkrar oxu. Bu sənə ağıl öyrətmir. Ay sənin həyatını bu kitabın formulundan belə milyonçol dəyişdiyə öyrətmir. Özünü daha çox fərqinə varmağı, özünün daha çox daxili aləmini kəşf etməyi və öz səyahətini göstərir. Lakonikdir, sadədir və görürsünüz ki, çox diqqəti, çox beyni yormayan bir kitabdır. Bunu oxuduğunuz zaman səmimi olun, əsas. Oxuduğunuz zaman mütləq səbirlə oxuyun. Qısadır deyə tez bitirdim, oxudum, bitirdim. Artıq mən kitab oxudum. Elə düşünməyin. Sıra-sıra və mütləq şəkildə 3 ay içərisində təkrar hər aya bir dəfə bu kitabı salın. Hər aya bir dəfə, 3 ay içərisində. Tam bitirdiniz, növbəti ay yenə tam bitirdiniz və hər dəfə fərqli bir məna çıxaracaqsınız. Elə bir kitabdır. İlk dəfədən bunu anlaşılmır. Bunu 3-cü aydan sonra deyəcəksiniz ki, bu müəllim bunu deymişdi bizə videoda, ilk görüşümüzdə videonun kitabın ilk səhifələrindəki QR kodda təkrar oxuduqda hər dəfəsində fərqli bir məna yüklənəcək və bir də məsələn ola bilər ki, bir dəfə tam oxudunuz, 2 dəfə tam oxudunuz, yox müəllim o deyil, 1 il ara fasiləsi verib yenidən oxusanız tamam başqa bir məna verəcəksiniz. Tamam başqa fərqli bir aurası, atmosferi var. Poeziya sevənlər üçün şeirlərimiz var. Video oxumaq yox, sıxılıb videoya baxmaq üçün bu QR kodlar var kitabın içərisində. Foto-vizual təsvirlər var. Əlavə olaraq ki, həyat hekayələri var, bildiyim, eşitdiyim həyat hekayələri və yaxud da elə hekayələr ümumiyyətlə, xarici olmuş hekayələrdən də içərisində bəhs etmişik. Çox da spoiler verməyək. Xoş mütaliələr, məsuliyyətlə oxumanızı xahiş edirik və təsirini aldığınız zaman, xoş təsir aldığınız zaman, toxunuş olunduğu zaman mütləq bu kitabı hər kəslə paylaşın, layiqli hər kəslə paylaşın ki, qoy hər kəsin həyatına toxunuş olunsun. Uğurlar.